Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Güclü yağışlardan sonra evin divarının çökməsi nəticəsində 10-15 yaş arası 9 uşaq və yeniyyə ölüb. Report xəbər verir ki, bu barədə PTA agentliyi məlumat yayıb. Hadisə dini tədbir zamanı baş verib. Uşaqlar dağılmış evin yaxınlığında quraşdırılmış çadırda olublar. Divarın çökməsi nəticəsində 2 uşaq hadisə yerindən, daha 7 nəfər isə xəstəxanaya aparılarkən və ya tibb müəssisəsində ölüb. Yerli hakimiyyət orqanlarının məlumatına görə, hadisə zamanı daha bir neçə uşaq yaralanıb. Yaralılar xəstəxanaya çatdırılıblar. Onların həyatı üçün təhlükə yoxdur. Son həftələr yağan güclü yağışlar Hindistanın müxtəlif bölgələrində kütləvi daşqınlar, torpaq sürüşmələri binaların, yolların və körpülərin dağılmasına səbəb olub.